Səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin yaradılmasının 7-ci il dönümü münasibətli Tozda milli qəhrəmanlar Qasım Rızayev və Naiq Yusufovun xatirəsi yad edilib. Əvvəlcə Ağdam kəndində Naiq Yusufovun yaşadığı evin önündə xatirə barelyefinin açılışı olub. Milli qəhrəmanın şərəfli döyüş yolundan danışılıb. Güclü dövlət və qüdrətli ordumuz sayəsində şəhidlərimizin qanının yerdə qalmayacağına əminlik ifadə olunub. Bədii hissədə məktəblilər vətənpərvərlik mövzusunda şeirlər səsləndiriblər.